Hər kəsə salam. Bu gün Dövlət İmtahan Mərkəzinin qruplar üzrə keçirdiyi qəbul imtahanının 3-cü qrupunun riyaziyyat bölməsinin suallarına baxacağıq D variantı üzrə. Gəlin başlayaq. 1-ci sualda deyir: "Uyğun tərəfləri perpendikulyar olan iki bucaqdan biri digərindən 17 dəfə kiçikdir. Kiçik bucağı tapın." Deməli bir bucaq digərindən 17 dəfə kiçikdirsə, onda deməli digərindən 17 dəfə böyük, digəri o birindən 17 dəfə böyükdür. Birinə x deyirəm, digərinə 17x. Uyğun tərəfləri perpendikulyar olan iki bucaq ya bir-birinə bərabərdir, ya da onların cəmi 180 dərəcəyə bərabərdir. Bu, uyğun tərəfləri paralel olan bucaqlar üçün də eyni qayda keçərlidir. Deməli, burada 17 dəfə kiçikdir deyirsə, deməli, bərabərlik halından söhbət gedə bilməz. Ona görə də cəm 180 dərəcəyə bərabər olmalıdır. X üstə gələk 17x 180-dir, 18x 180, x-i tapıram 10. Deməli, bucağımın biri 10 dərəcədir, digər də 17x-də 170 dərəcəyə bərabərdir. Bizdən kiçik bucağı tapın deyir, cavab 10 dərəcə. Keçəyin növbəti ikinci suala. A vektorunun koordinatları 4, mənfi 1, B vektorunun koordinatları mənfi 2, 5. Deməli, vektorlar verilibdir. Bizdən 2A minus 3B vektorunun koordinatlarını tapmaq tələb olunur. Gəlin əvvəzə 2A vektorunu tapaq. 2A vektorunu tapmaq üçün A vektorunun koordinatlarının hər birini 2-yə vururam. Bu olur, deməli, 4 dəfə 2, 8, mənfi 1, 2-yə vururam, mənfi 2. 3B-də eyni qayda ilə mənfi 6, müsbət 15. 2A minus 3B-ni soruşur, 8-dən mənfi 6 çıxaram, cavab 14 eləyər, mənfi 2-dən 15 çıxaram, cavab mənfi 17. Deməli, axtarılan 2A minus 3B vektorunun koordinatları 14, mənfi 17-dir. Keçəyin növbəti üçüncü suala. Mərkəzi O nöqtəsində olan çevrədə DO perpendikulyardır AB-yə və BMC qövsü AN-də qövsünün 9-da 4 hissəsi olarsa, BAC bucağı, ABC bucağının hansı hissəsidir? Gəlin baxaq. İlk öncə deyir ki, BMC qövsü AN-də qövsünün 9-da 4 hissəsidir. AN-də qövsü, deməli, burada AN-də qövsü bucaq AOD perpendikulyar olduğuna görə DO AB-yə. Deməli, bu bucaq 90 dərəcədir və mərkəzi bucaqdır həmçinin də və mərkəzi bucaq sökəndiyi qövsün dərəcə ölçüsünə bərabərdir. Onda deməli, AN-də qövsü də 90 dərəcədir və bizə şərtdə deyir ki, BMC qövsü AN-də qövsünün 9-da 4-üdür. Onda mən BMC-ni tapmaq üçün 90-ın 9-da 4 hissəsini taparam. Cavab eləyər 40 dərəcə. Deməli, əlimizdə BMC qövsünün dərəcə ölçüsü var. Bura 40 dərəcədir. Daha sonra bizdən deyir ki, indi BAC bucağı, ABC bucağının hansı hissəsidir? Mən BMC qövsünün dərəcə ölçüsünü bilirəmsə, BAC bucağının dərəcə ölçüsünü tapa bilərəm. Hardan? BAC bucağı daxilə çəkilmiş bucaqdır və sökəndiyi BMC qövsünün dərəcə ölçüsünün yarısıdır. BAC 40 bölək 2 cavab edir 20 dərəcə. Daha sonra, deməli, mən ABC bucağını da tapa bilərəm. Deməli, bu yarım dairə, yarım çevrədir və burada bu BMC 40-dirsə, bu AC qövsü bu 180-ə tamamlaması üçün bura 140 dərəcə olmalıdır. Onda ABC də daxilə çəkilmiş bucaqdır və 140-ın yarısıdır, cavab 70 dərəcədir. Tapdıq BAC 20 dərəcə, ABC 70 dərəcə. Onda BAC bucağı, ABC bucağının hansı hissəsini təşkil edir tapmaq üçün yazaram ki, BAC, bucaq BAC, bölünsün bucaq ABC, 20-nin 70-ə nisbəti cavab eləyər 7-də 2. Dördüncü sual, x kvadrat çıxaq, xy bərabərdir 2. Daha sonra y çıxaq, xy bərabərdir 2. Tənliklər sistemində xy hasını tapmaq tələb olunur. Mən bunları tərəf-tərəfə toplamışam. Toplayandan sonra sadələşdirəndə belə bir şey alınır. X kvadrat çıxaq 2, xy üstə gəl, y kvadrat bərabər 4. Bu da x çıxaq, y-in mötərizə kvadratıdır. Müxtəsər vurma düsturuna görə bərabərdir 4-ə. Burdan x çıxaq, y 2-dir. X çıxaq, y-in 2 olduğu məlumdursa, mən birinci tənlikdə x-i ortaq vuruq çıxarsam, alaram ki, x vuraq, x çıxaq, y 2-dir. Bu x çıxaq, y-in qiymətini yazaram burada yerinə. 2x 2-dir, x 1-dir. X-in 1 qiymətini burada yerinə yazsam, yəni 1 çıxaq, y 2 olsa, y avtomatik mənfi 1 olar. X 1, y-də mənfi 1. X, y hasili mənfi 1. Daha sonra 5-ci. X çıx 5, vurulsun x kvadrat çıx 9, x plus 20. Bərabərsində ənkisi natural həllini tapın. Bu hasildir. Deməli, x çıx 5 böyütü 0-dan, birinci bu həll eləsək, burada x böyütü 5-dən, 5 müsbət sonsuzluq, bu bərabərsini həll edir. Daha sonra x kvadrat çıxaq 9, x plus 20, böyütü 0-dan, x 0-larını tapsam 1, 4, 1, 5, ədəd oxunda qeyd eləsəm, plus, minus, plus, bizə müsbət olduğu interval lazımdır, ona görə də bu bərabərsini həll olur, mənfi sonsuzluq 4, birləşmə 5 müsbət sonsuzluq. Əlimizdə 2 interval var, biri bu, bir də bu. Bu iki intervalların kəsişməsindən də 5 müsbət sonsuzluq intervalını alırıq.
5 müsbət sonsuzluq intervalı, deməli bu bərabərsinin həllidir. Bu bərabərsinin həllində də bu intervalda da ən kiçik natural həll 5 müsbət sonsuzluqda cavab 6-dır. Keçək növbəti 6-cı suala. 6-cı sualda 3-də 1 x kvadrat çıxaq 27-də 1 y kvadrat. Bunu sadələşdirib vuruqlara ayırmaq lazımdır bu çox həllini. Buradan 3-də 1 ortaq vuruq çıxarsam, anlar x kvadrat çıxaq 9-da 1 y kvadrat. Bu da bərabərdir 3-də 1 vuraq x çıxaq, bu da a kvadrat çıx b kvadrat. Bir dəfə a çıx b, bir dəfə də a üstə gəl b. Yəni bir dəfə x kvadrat x-in kvadratıdır. Deməli 9-da 1 y kvadrat da 3-də 1 y-dir. Deməli 3-də 1 qalır çöldə. X çıxaq 3-də 1 y, bir də x üstə gəl 3-də 1 y. Yəni bu ifadənin çox hədli şəklində vuruqlara ayrılması, bu çox hədlinin vuruqlara ayrılması bu şəkildədir. Keçək növbəti sualla ABCD paraleloqramında bucaq A 2x-dir, bucaq D 3x-dir. Olarsa C bucağını tap deyir. Bu paraleloqram cavab avtomatik bucaq A bucaq C-yə bərabərdir. Onu bilirik. Daha sonra bura 2x, bura da 3x-dir. Bunu biliriksə, deməli biz də bilirik ki, bir dəyəki paraleloqram bir tərəfi kiçik bucaqların cəmi 180-dir. 2x-dən 3x-in cəmi 180-dir, 5x 180, x-i tapıram 36. Bucaq C bucaq A-ya bərabərdir, o da 2x-dirsə X-in qiymətini burada yerinə yazaram, 2-36-ya vuraram, cavab 72 eləyər. Deməli, axtarılan C bucağının dərəcə ölçüsü 72 dərəcədir. 8-ci sual, A, B, C müsbət ədədlər və C böyükdür B-dən, o da böyükdür A olduqda 1 böl A, 1 böl B, 1 böl C ədədlərini müqayisə edin. Biz bilirik ki, sürətləri eyni olan deməli, kəsirləri müqayisə edərkən, onların məxrəci, deməli, böyük olan kəsir kiçik olur. Kiçik olan isə böyük olur. Deməli, böyük olanı kiçikdirsə, onda A, C burada ən böyükdirsə, deməli, 1 böl C ən kiçik olacaq. Deməli, A olan isə ən böyük olacaq. Çünki bu ən balaca ədəddir. 1 bölək A böyükdür 1 böl B-dən, o da böyükdür 1 bölək C-dən. Düzgün cavab budur. Deməli ki, çəyin növbəti 9-cu suala kök altında y çıxaq 1 bölək kök altında y 2 olarsa y plus 1 bölək y ifadəsinin qiymətini tapmaq tələb olunur. Bu ifadəni kvadrata yüksəldərəm. Kvadrata yüksəldəndə anlar kök altında y-in kvadratı y. Bununla bunun hasilini 2 misli 2 verər. Bunun da kvadratı 1 bölək y-dir. 2-ni oyana keçirsəm, alar y plus 1 bölək y, 4-ün üstünə 2 gələrəm, cavab 6. Bizdən də y üstə gələk şərtdə, y üstə gəl 1 bölə y-in qiymətini soruşurdu, cavab 6. Keçəyin 10-cu suala, B1, 10-da 9, Q, 10-da 1 olarsa, sonsuz həndəsi silsilənin cəmini tap deyir. Sonsuz həndəsi silsilənin cəmi S bərabər B1 bölək 1 minus 2-dür. Qiymətləri yerinə yazaram, sadələşdirərəm, cavab 1 tapılar. Keçəyin 11-ci suala. Y bərabərdir 3x üstü 5 çıxaq 5x kvadrat üstə gəl 6 funksiyasının törəməsini tapın. Tapaq. Birincinin törəməsi 5 qabağa gələr üstdən 1-i əksilər, yəni 1 çıxaram. 3, 5 qabağa gələr 3-ü 5-ə vuraram 15, üstündən 1 çıxaram, qüvvətdən qalar 4. 15x üstü 4, yəni 3x üstü 5-in törəməsi 15x üstü 4-dür. Eyni qayda ilə 2 qabağa gələr 5 dəfə 2-ni 10 eləyər, bundan da 1-i əksilər, 1-ini çıxaram. 2-dən 1, 1, 10x, deməli 5x kvadratında törəməsi 10x-dir, 6-ın törəməsi də 0-dır. Deməli, axtarılan bu funksiyanın, bu verilən funksiyanın törəməsi 15x, 4 çıxaq 10x-dir. 12-ci sual 8% 240 olan ədəd. Faizi, deməli, bunun üçün biz həmin ədədi 100-ə vurub 8-ə bölməliyik. 240-lə 8 ixtisar düşər, 30 qalar, 30-u da 100-ə vuraram, cavab 3000 eləyər. 12-ci sual bu qədər keçəyin növbəti. Deməli, 13-cü suala 3B-B-2-ni sadələşdirmək lazımdır. Mötərizələrin açılma qaydası. Əgər mötərizənin qarşısında mənfi işarəsi varsa, mötərizənin daxilində olan hədlərin işarəsi əksinə dəyişir. 3B-B, bu da mənfi 2-dir, olacaq müsbət 2. Sadələşdirərəm, anlar 2B üstə gələk 2. 14. Bucaqları 2 böl 7 böl 9 nisbətində olan 3 bucağın kiçik bucağını tapın. Birinci bucaq 2x, ikinci bucaq 7x, üçüncü bucaq 9x-dir. Biz də bilirik ki, 3 bucağın bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir. Bu 3 bucağı cəmləyərəm, 180-ə bərabər eləyərəm. Sadələşdirərəm, x-i 10 taparam. Deməli, birinci bucağa 2x demişdim, x-in qiymətini yerinə qoysam 2 dəfə 10, 20. İkinci bucağa 7x demişəm, 7 dəfə 10, 70. Üçüncü bucağa 9x demişəm, 9 dəfə 10, 90. Bizdən şərtdə kiçik bucağı tapın, cavab 20 dərəcə. Deməli, 15-ci sual 7x plus 21 düz xəttinin OX oxu ilə kəsişmə nöqtəsinin koordinatlarını tapın. Əgər bu 7x plus 21 OX oxu ilə kəsişirsə, həmin nöqtənin koordinatını istəyirsə, deməli, o düz xəttin OY-i həmin nöqtədə deməli 0-dır. Y-i 0 olmalıdır. 7x plus 21-i 0. Buradan x-i taparam mənfi 3. Deməli,
kəsişmə nöqtəsinin, o x oxlay kəsişmə nöqtəsinin koordinatı mənfi 3, 0-dır. Bizdən əgər o y-i soruşsaydı, x-in yerinə 0 yazacaqdım. Ona cavab y 21 olacaqdı, 0 21 olardı. Əgər bizdən o y-i soruşsaydı. Deməli, 16-cı sual P parametrinin hansı qiymətində x kvadrat çıxaq 13x plus 3 minus 4P bərabərdir 0 tənliyinin kökləri qarşılıqlı tərs ədədlərdir. Biz bilirik ki, qarşılıqlı tərs ədədlərin hasili 1-ə bərabərdir. Bunda kökləri əgər deyirsə, qarşılıqlı tərs ədədlərdir, deməli, köklər hasili 1 olmalıdır. Deməli, x1 vuraq, x2 1-dir. X1 vur x2 viyyətə görə bizdə nədir? 3 çıxaq 4P-dir, sərbəst həddir. 3 çıx 4P 1-dir, 4P 2-dir. Buradan da P 2-də 1 və yaxud 0 tam onda 5-dir. Sadəcə qarşılıqlı tərs ədədlərin hasilinin 1 olması, əgər yadınıza düşsəydi, bu sualı yazmaq çox asandıydı. Keçən növbəti 17-ci sualla loqarifma x kvadrat əsasdan 9, 1 olarsa, deməli 1-dir, bu tənliyi həll eləyək. Buradan x kvadrat bərabər 9-dur, x də bərabərdir, plus minus 3-dür. Cavab həm müsbət, həm mənfi 3-dür. Amma bir şey var, əgər bizdə bu x-in bu qüvvətində bu kvadrat olmasaydı, onda vəziyyət biraz başqa cür olardı. Amma kvadrat var deyə cavab həm müsbət, həm də mənfi 3-dür. 18-ci sual 3 minus 5 kosinus kvadratı alfa ifadəsinin qiymətlər çoxluğunu tapın. Deməli, 3 kosinus kvadrat alfa. Kosinus kvadrat alfanın ən kiçik qiyməti, birinci baxaq kosinus alfaya. Kosinus alfada ən böyük qiymət 1, ən kiçik qiymət mənfi 1-dir. Əgər bu kosinus kvadrat alfadan söhbət gedirsə, ən kiçik qiymət 0, ən böyük qiymət 1-dir. Bir dəfə onda kosinus kvadrat alfa dediyinə görə bir dəfə 0 yazacağım yerinə, bir dəfə də 1. 0 yazanda 3 verir, 1 yazanda da mənfi 2 verir. Deməli, qiymətlər çoxluğu mənfi 2, 3-dür. 19-cu sual kök altında mənfi 8-in kvadratı, üstə gəl kök altı mənfi 4-ün kvadratı, bir də ümumi kvadrat var. Bu 8-i bu mənfi bu kvadratı, bu kvadrat da doğrusu bu mənfini zərərsizləşdirir. Burada da bu kvadrat bu mənfini aparar. Buradan kökdən 8 çıxar, buradan da 4 çıxar. Bunların ümumi kvadratı 8, 4, 12 eləyər, kvadratda 144 verər. 20, fx bərabərdir, y üstü x çıxaq 3x kvadrat funksiyasının, deməli, ibtidai funksiyasında f0, 2-dir. Həmçinin bizdən bu funksiyanın ibtidai funksiyasını soruşur. Gəlin, baxaq. Birinci bunun ibtidai funksiyasını tapaq. Fx olar y üstü x-in elə y üstü x-dir. Bu da, bu olar 3x kubu bölü 3 üstə gəl s-dir. Bu da y üstü x çıxaq x kubu plus s-dir. Daha sonra f0 2 şərti verilib, gərəyini qiymətləri qoyam yerinə. Yazırıq, f0 qiymətində y üstü 0 üstə gəl 0-ın kubu üstə gəl s. Və bu ifadə 2-yə bərabərdir şərtə görə 1 üstə gələk y üstü 0 1-dir, bu da 0-dır. 1 üstə gəl c. Bərabərdir 2-dir, c 1-dir. Deməli, onda fx bərabərdir y üstü x çıxaq x kubu plus 1-dir. Axtarılan bu y üstü x çıxaq 3x kvadratın ibtidai funksiyası bu şəkildədir. Əsas məsələ burada c-ni tapmaq idi. Yəni, elə çətin misal deyil o qədər də. Keçəyin növbəti, deməli, 20-ci idi bu 21-ci suala. Aranjman 7-dən, deməli, 4-də, bölək 7 permütasiya 3-dür. Bir də 8-dən 3 permütasiya 4-dür. Aranjman açılır 7 faktorial bölək 7 minus 4 faktorial vuraq 7 vuraq bu permütasiyada 3 faktorialdır. Burada da eyni qayda ilə 8 faktorial bölək 8 minus 3 faktorial bölək 4 faktorial. Daha sonra sadələşdirmə aparmışam. Cavab olub 20 üstə gəl 14, o da bərabərdir 34-ə. 22-ci sual 5-ci dərəcənin kök altında 61 ədədinin tam hissəsini tapın. Kök altında 61 5-ci dərəcədən. Deməli, biz əgər bunu 2 götürür, 3 götürsək, 3-ün 5-ci dərəcədən qüvvəti hardasa bu 243 eləyir, bu çox verir. 2-nin də, deməli, 5-ci dərəcədən qüvvəti 32-dir, 61-ə yaxın deyil. Onda bu hardasa 2 tam nə qədərdir? 3-ə yaxın bir şeydir, amma 3 deyil. Ona 2 tam nə qədər olduğuna görə bizə tam hissəni soruşur, tam hissə 2-dir. 23 trapesiyanın sahəsini tapın. Bu belə bir bərabər yana trapesiya verir. Bura 13, bura 13-dür. Deməli, bura 10-da, altı oturacaq da 20-dir. Buradan 2-dən də hündürlük çəkilib. Deməli, bura 10-dursa, bax bura da 10-dur və bərabər yanlı trapesiyada bax bu hündürlüyün ayırdığı bu hissələr bir-birinə bərabərdir. Bura 10-dursa, bu ikisi bir-birinə bərabər, bu da 20-ni tapamlamalıdırsa, deməli bunun hər biri 5-dir. 5-5-dir. Çünki 15-20 eləsin, altı oturacaq. Aha, bizdə 13 var, burada 5 var. Bax mən bu hündürlüyü buradan tapa bilərəm. Pifaqora görə h bərabərdir 13-ün kvadratı çıxaq 5-in kvadratı. 144 eləyər, ondan da kök 12 çıxar. Daha sonra buradan da trapesiyanın sahəsini tapa bilərəm. Alt oturacaq var, üst oturacaq var, hündürlük var. Deməli, trapesiyanın sahəsi oturacaqları cəminin yarısı vuraq hündürlükdür. 10 üstə gəlir 20 bölü 2 vur 12, bu 15 eləyər, 12-yə vuraram 180 eləyər. Deməli, axtarılan bu trapesiyamızın sahəsi 180-dir.
Keçək növbəti 24-cü suala. Kök altında 25 üstün qüvvətdə 1 bölək loqaritmə 8 əsasdan 5-dir. Üstə gələk 16 1 bölək loqaritmə 6 əsasdan 4-dür. Aha. Bunu, bax, burada var, bu 1 bölü loqaritmə 8 əsasdan 5 deyil. Bunu mən gətmişəm 5 əsasına. 5 əsasına gətirəndə, yəni bu 1 bölü ləğv eləmək üçün. Bu olar 25-in qüvvətində, deməli, loqaritmə 5 əsasdan 8. Eyni qayda ilə də bunu 4 əsasına gətmişəm. Bu da 4 əsasdan 6. Aha, burada mən bu 8 ilə bu 25-in yerini dəyişə bilərəm də, belə bir xassə var. 8 ilə 25-in yerini dəyişirəm. Bu olur 8 üstü loqaritmə 5 əsasdan 25 üstə gələk, 6 üstü loqaritmə 4 əsasdan 16. 5 əsasdan 25 2-dir, 4 əsasdan 16 da 2-dir. Deməli, cavab 8-in kvadratı üstə gələk, 6-nın kvadratı. Bu da 100 eləyər, 100-dən də kök 10 çıxar. Daha sonra 25-ci sual, çox üzvlər üçün uyğunluğu müəyyən edin. 1. Düzgün 4 bucaqlı piramida. Biz bilirik ki, düzgün 4 bucaqlı piramida oturacağı kvadrat olan, deməli, piramidadır. Bu piramidanın təbii ki, deməli, diaqonalı yoxdur. Bir də D variantında 5 dənə üzü var. Sonra 2 kub, kubun təbii ki 6 üzü var, bu B bəndinə uyğundur. Düzgün 5 bucaqlı prizmanın da 10 təpə nöqtəsi var, 7 dənə də üzü var. Deməli 1AD, 2B, 3CY. Deməli, bugünlük suallar bu qədər. Hər kəsə imtihanda uğurlar arzu edirəm. İnşallah istədiyiniz balı yığarsınız, istədiyiniz ixtisasa qəbul olarsınız. Hər kəsə imtihanda yenə uğurlar. Diqqətinizə görə çox sağ olun. Bir də sonda yenə videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Paylaşın ki, daha çox insana xeyrimiz dəysin. Diqqətinizə görə çox sağ olun.